Əlbəttə, hər birimizin həyatda çıxılmaz vəziyyətlərə düşdüyümüz olmuşdur. Kanyonun içindəsiniz və qolunuz qaya ilə divara sığışıb. Ya çürümədən ölməlisiniz, ya da qolunuzu kəsməlisiniz. Hansını seçərdiniz? Ralston seçimini etmişdi. My name's Erwin Ralston. My parents are Donna and Larry Ralston of Englewood, Colorado. Whoever finds this, please make an attempt to get it to them. Be sure of it. I would appreciate it. Ralston Utah ştatındakı Mavi John kanyonuna tək günlük gəzintiyə çıxdı. Lakin o çox prinsipial səhvə yol verdi və planları barədə heç kimə demədi. Heç kim onun harada olduğunu və nə etdiyini bilmirdi. Kanyonda gəzərkən ayağına basdığı böyük daşla birlikdə yuvarlandı. Kanyondan aşağı düşdü və sağ əli 360 kiloqramlıq qaya ilə kanyon divarı arasında qaldı. Onun hərəkət qabiliyyəti demək olar ki, tamamilə məhdud idi. Onunla cəmi 1 litr su və yemək üçün 2 ədəd burrito və bir neçə parça şokolad var idi. Ralston birdən ölmə çox yaxın olduğunu anladı. Əvvəlcə qayanı yerindən tərpətməyə çalışsa da buna nail ola bilmədi. Sonra kiçik cib bıçağı ilə qayanı oyaraq qolunu azad etməyə çalışdı. Amma qaya çox sərt idi və qoluna qan işləmədiyi üçün vaxt saniyə və saniyə bir o qədər bərkiyirdi. O təhlükəsizlik kəməri ilə özünü üzbəüz qayadan asaraq daha rahat mövqe tutmağa çalışdı. Gecələr dondurucu səhra soyuğunda mübarizə apardı. O tam 3 gün ac, susuz, yaralı və yuxusuz keçirdi. Ancaq 3-cü günün sonunda o cib bıçağı ilə qayadan qurtula bilməyəcəyini anladı. Sonda isə cəmi 150 ml suyu qaldı və o sürətlə susmağa başladı. Həmçinin o halüsinasiyalar görməyə başlamışdı. 4-cü gün ilk dəfə qolunu kəsməyi düşündü, cəhd etdi, amma anladı ki, yanındakı cib bıçağı ilə sümüyünü kəsmək mümkün deyil. 5-ci gün onun suyu və yeməkləri bitdi. Su torbasından yığdığı sidiyi içməyə məcbur oldu və içdi. Artıq onun enerjisi tamamilə tükənmişdi. Gecə öləcəyini düşünən Ralston cib bıçağı ilə kanyonun divarına adını, təxmini ölüm tarixini, 1 may 2003-cü il tarixini həkk etdi. O ailəsi üçün vida videosu çəkib və yuxuya getdi. Səhər yuxudan duranda ölmədiyini görüb yenidən ümid hissi keçirdi. O bədən çəkisi ilə qol sümüklərini qırmağı, daha sonra cib bıçağı ilə öz ətini doğramağı planlaşdırdı. Planını həyata keçirdi. Dinləyərkən belə türkləri biz edən qeyri-adi bir səylə əvvəlcə qol sümüyünü qırdı. O ucuz və küt cib bıçağı ilə qolunu kəsdi. Bütün bu proses 40 dəqiqə çəkdi. Ralston nəhayət qayadan xilas oldu, lakin onun problemləri bitməmişdi. Susuzluq, aclıq, qan itkisi və yuxusuzluq onu qüvvədən salmışdı. 13 kilometr uzaqda olan maşına çatmalı idi. Ralston kəsilmiş qolu ilə 20 metrlik sıldırım yamacdan bolt və ona bağlanan kəndir vasitəsilə enməyi bacardı. Qızmar günəş altında maşınına tərəf getməyə başladı. Bir neçə kilometr sonra o, Hollandiyalı ailəyə rast gəldi. Bu ailənin xəbəri ilə artıq onu axtarmağa başlayan xilasedicilər vertolyotla gələrək onun qolunu kəsdikdən 6 saat sonra götürdülər. Ralston 127 saat ərzində 18 kiloqram arıqlamışdı ki, bunun da təxminən 1/4 hissəsi qan itkisi ilə əlaqədar idi. Ralstonun kəsilmiş qolu daha sonra Milli Parkın əməkdaşları tərəfindən çıxarıldı. 360 kiloqramlıq nəhəng qaya parçası yalnız 13 nəfər və bir kran vasitəsilə hərəkət etdirildi. Kəsilmiş qol yandırıldı və qolun külləri Ralstona təhvil verildi. 6 ay sonra 28-ci ad günündə Ralston Mavi John kanyonuna qayıtdı və külləri kanyona səpdi. Ralston yerində siz olsaydınız nə edərdiniz? Fikirlərinizi gözləyirəm. Yeni videolarda görüşənədək.